Bir nəfər peyğəmbəri hədələyirdi, deyirdi, harada tutsam mən onu qətlə yetirəcəm. Bir gün müharibələrin birində əsir düşdü müsəlmanlara. Peyğəmbər də o müharibədə iştirak eləməmişdi. Peyğəmbəri xəbər elədilər ki, həmən adamı tutub gətirmişik. Peyğəmbər gəldi, onu buyurdu ki, biz səninlə bir neçə cürə davrana bilərik, rəftar elə bilərik. Biri budur ki, səni qətlə yetirə bilərik. Biri budur ki, sən məşhur bir tayfanın adamısan, imkanını varlı bir tayfanın adamısan, onlarla danışıq eləyə bilərik, küllü miqdarda pul götürə bilərik, azad eləyə bilərik. Üçüncü də budur ki, səni Allah yolunda bağışlaya bilərəm. Mən deyir, üçüncüsünü seçirəm, səni Allah yolunda bağışlayıram. Adam qaldı belə ki, bu doğrudan qeyri-adi bir rəftar idi. Doğrudan qeyri-adi bir insani bir rəftar idi. Getdi, evdə yaxşı fikirləşdi, təzə paltar geyindi, deyirlər ağ libas geyindi, ətir vurdu gəldi. Peyğəmbərin qarşısında dizə çöktü və kəlmə-i şəhadəti dedi, müsəlman oldu. Peyğəmbərin möcüzəsini görüb iman gətirən adamların sayından daha çox Peyğəmbərin əxlaqına aşıq olub iman gətirənlərin sayı çoxdur. Bəzi cahil adamlar ya şərqşünas adamlar deyirlər ki, Peyğəmbər İslamı zorla yaydı. Yəni bu ən böyük töhmətdir İslama.